Otağım sükuta qərq olur yenə. Qələmim şeirlər məktubu yazır. Saç qılçı həzin musiqi. Fikrim qürbətdədir. Yolunu hazır. Rəssamlar halını gərək pozmasın, çünki vərəqlərə cızmışam səni. Lap Tanrı alnıma yazmır yazmasın, mən köz qəlbimə yazmışam səni. Aşığın qəlbi ilə zarafat olmaz, onun bütün eşqi ürəyindədir, səni qınamıram. Narahat olma, sən hardan biləsən sənsizliyi nədir? Öyrənim mənim tək sevəni vardır, özünü oxşuyur, həm vurur qadın. Ayrılığı vurmaq lazımdır, amma yenə ayrılıqdan dəm vurur qadın. Qəlbinin sakini deyiləmsə mən, qonaq tək bu evdən sıyrılam gərək. Bilsəm ki, sabah biz ayrılacağıq, bugün bu dünyadan ayrılam gərək. Aşiqəm, cəhənnəm ateşində yox, eşqin ateşində yanmaq istərəm. Sənə qarşı olan günahlarıma əbədi gözümü yummaq istərəm.